Bədənimə sarıdığım bu bayrağı Azərbaycanın müstəqilliyi uğrunda zirvələrə aparacaq. Azərbaycan bayrağı Qarabağda asmışıq bir. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Yaxşıuzadan doğum günü ilə, 140 doğum günü ilə bağlı verdiyi fərmana böyük dəyərdir, böyük bir qiymətdir. Və məhz Azərbaycanlı olduğunuza görə sizə təşəkkür edirəm. Siz Heydər Əliyevin daha böyük bir sözü var, buna doktor speech yazmaq lazımdır. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Siz fəxr edin ki, siz Azərbaycanlısınız. Bugün biz böyük Azərbaycanlımızın mühacirətdə olan Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məmməd Əmin Rəsulzadə haqqında bax, ürək dolusu danışa bilirik. Biz də fəxr edirik ki, siz Azərbaycanlımızın. Diplom verilir Köçəli adına Respublika Uşaq Kitabxanası və Məmməd Rahim adına 7 saylı Xalq Orta Məktəbi birgə təşkilatçılığı ilə Məmməd Əmin Rəsulzadənin 140 illik yubileyinə həsr olunmuş İnsanlara Hürriyyət, Millətlərə İstiqlal adlı bilik yarışmasının qalibi Hacızadə Əli Qarif.